Bizə dəstək üçün zəhmət olmasa videonu bəyənin ki, video hər kəsin qarşısına çıxsın və yorum bölümünə Xankəndi Azərbaycandır yazmağınızı unutmayın. Tarix heç vaxt unudulmur. Bugün qonşumuzun və ya sapı özümüzdən olan baltaların bizə qılın çəkməsi də tarixə düşür. İrandakı bəzi qardaşlarımız, amma dırnaqarası qardaşlarımız və yaxud sapı özümüzdən olan baltalar, bugün onların düşmənimizlə dostluq etmələrini qəbul edə bilmərik. Bu sözləri Qafqaz Müsəlmanları İdarəsinin sədri Allah Şükür Paşazadə 44 günlük vətən müharibəsində arxa cəbhədə fəallıq göstərmiş din xadimlərinin təltif olunması mərasimində deyib. Allah Şükür Paşazadə bildirib ki, İranın son vaxtlar atdığı addımlar bütün müsəlmanlar üçün gözlənilməz olub. Şeyxin sözlərinə görə İranda əleyhimizə danışanlar dini siyasətə alət edirlər və dedikləri hər sözdə, atdıqları hər addımda dindən sui-istifadə edirlər. Allah Şükür Paşazadə qeyd edib ki, ermənilərin Zəncan, Ərdəbil, Təbriz və Urmiyada törətdikləri qətliamları İran unutmamalıdır. Azərbaycanda və dünyada baş verənləri bilmək istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.